Azərbaycanda vəziyyət pisləşir. Gələn həftədən karantin sərtləşdirilə bilər. Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı artıq 1500 nəfərə yaxınlaşır. Həmçinin ölənlərin sayı da artmaqdadır. Bəs bayramdan sonra karantin rejimi yenidən sərtləşdirilə bilərmi? Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, tibbi ekspert professor Adil Qeybulla hazırda dünyada epidemioloji vəziyyətin pisləşdiyini deyib. Onun sözlərinə görə, xəstəliyin çox sürətli yayılma dinamikası var. Bu, Britaniya ştammı və daha çox yoluxucu mutasiyonlarla bağlıdır. Azərbaycanda da yoluxanların və ölənlərin sayında kəskin artım müşahidə olunur. Xəstəxanalardakı xəstələrin vəziyyəti ağırdır. Bütün bunlar narahatlığa səbəb olur. Ölüm sayı artıq 20-yə yaxınlaşır. Uşaqlarda da klinika əlamətlər müşahidə olunmaqdadır. Böyüklərdə də xəstəlik kifayət qədər ağır keçir. Yüngül keçirənlər də ağırlaşmağa meyillidir. İnsanlarımızdan əsas tələb odur ki, karantin qaydalarına əməl etsinlər. Yəqin ki, yoluxma sayı artmaqda davam edərsə, yenidən müəyyən sərtləşmələrə gedilə bilər. Bayramdan sonra bəzi sərtləşmələrə hazır olmalıyıq. Epidemioloji vəziyyətin pisləşməsi və gərginləşməsi karantin rejiminin sərtləşməsinə səbəb ola bilər, deyə Adil Qeybulla bildirib.